Salam əziz şagirdlər, abituriyyətlər, hörmətli Binokul kanalı izləyiciləri. Sizin hər birinizi salamlayarkən, həyatınızdakı hər bir seçiminizin doğru olmasını o böyük Allahdan arzu edirəm. Arzu edirəm ki, attığınız hər bir addımınız sizi düz yola, xoşbəxtliyə aparsın. Təbii ki, bu ilk addımlardan biri də düzgün ixtisas seçimidir. Bu addım elə mükəmməl, elə gözəl, o qədər də doğru olmalıdır ki, deyəcəksiniz niyə? Çünki gələcəkdə atacağınız hər bir addımınız məhz bu seçimdən asılı olacaq. Bu seçim nə qədər gözəl, doğru olarsa, növbəti addımlarınız o qədər sağlam olacaq. Bəs deyəcəksiniz nə etməli? Necə etməli ki, bu seçimimiz düzgün olsun? Deyirəm ki, əgər kimsə indi verdiyim sualı özünə bu vaxta kimi veribsə, deməli, o digərlərindən bir addım irəlidədir, öndədir. Mən həmişə deyirəm, təbii ki, bu mənim həyat təcrübəmlə qidarlanaraq deyirəm, bir kimsə özünə sual verə bilirsə, özünə hesabat verə bilirsə, onun işlərinin axsaması asla ola bilməz. Çünki özündən hesab soran insan mütləq yanlışlarını görəcək və səhvlərindən vaz keçəcək. Həmişə doğru işlər görəcək. Doğru ixtisas seçimi xəyal qurmaqla başlar. Deyəcəksiniz, xəyal qurmağın seçimlə nə əlaqəsi? Əgər videonu diqqətlə sonuna qədər izləsəniz, mənimlə həmfikir olacaqsınız. Xəyal qurmaq uğurlu və xoşbəxt həyata aparan ilk addımdır. Çox vaxt biz beynimizdə kənar amillərin təsiri ilə formalaşan arzuları öz xəyallarımız kimi qəbul edirik. Bizə elə gəlir ki, xəyal özü özlüyündə formalaşan bir prosesdir və ona vaxt ayırmağa ehtiyac yoxdur. Halbuki, başqaları ilə müqayisədən doğan, kimdənsə üstün olmaq, kiməsə bir şey sübut etmək, kiminsə diqqətini cəlb etmək kimi arzular bizim vaxtımızı və enerjimizi bitirir. Biz özümüzü sözün əsl mənasında dəyərli və xoşbəxt şəxsiyyətə çevirəcək xəyallarımıza vaxt ayıra bilmirik. Xəyal qurmaq, həyatı planlaşdırmaq vaxt və diqqət tələb edir. İnsanların həqiqi xəyalları ilə uğur qazanmaq arasında ciddi əlaqə var. İnsan öz xəyallarına çatmağı nə qədər çox istəsə, bu istiqamətdə irəliləyərkən prosesin yorucu, bəzən darıxdırıcı mərhələlərindən o qədər mətanət və səbirlə keçir. Xəyallar həmişə göz önündə, daim canlanması insanın motivasiyasını artırır və çətin anlarında ona güc verir. Bəs xəyal necə olmalı? Yəni, xəyal qurmağa deyirik ki, vaxt ayırmaq lazımdır. Bəs bu xəyal necə qurulmalı? Necə olmalı ki, o xəyalı gerçəkləşdirmək də mümkün olsun. Öncə, qurduğunuz xəyal pozitiv olmalı və sizin istəmədiklərinizdə yox, istədiklərinizi əks etdirməlidir. Və ən önəmlisi, onun reallaşdırılması ancaq sizdən asılı olmalıdır. Videonu izlədikdən sonra, dəftər qələm alın əlinizə, çəkilin sakit bir yerə. İstənilən bir sakit ortam ola bilər. Elə bir ortam olsun ki, elə bir yer olsun ki, diqqətinizi heç kim yayındırmasın.
çox yox, 5-10 dəqiqə vaxt ayırsanız kifayətdir. Təbii ki, biraz çox vaxt ayırsanız da olar, amma deyirək 5-10 dəqiqə də bəzən kifayət edir. Yadınıza düşən bütün xəyallarınızı ardıcılıqla vərəqə yazın. Yəni, ta özünüzü tanıyandan, uşaq vaxtından qurduğunuz bütün xəyalları o vərəqə bir-bir yazmağa çalışın. Və bunları yazarkən özünüzü tamamilə sərbəst hiss edin. Heç bir məhdudiyyət, sınır qoymayın özünüzə. Bu olmaz, bunu geçən əvvəldir. Yəni, belə şeylər yox. Ağınıza gələn, yəni bu yaşınıza kimi fikrinizə hansı xəyallar gəlibsə, hamısını sırayla vərəqə yazın. Ən sadə xəyallardan əl çatmaz görünən ən böyük xəyalları da yazın. Bəzi xəyallarınıza özünüz də güləcəksiniz. Amma bəziləri isə sizi həyəcanlandıracaq. Bu emosiyaların hər birini yaşamağa çalışın. Sonra da bu xəyallarınızdan bir neçəsini ən başa yazın. Və bunları yazarkən cəsarətli olmaq lazım. Yəni, cəsarətli olun. Və bu ən başa yazdığınız xəyalları da zamana görə yazın. Yəni, ən birinci qarşınıza hansı xəyal gəlməlidir və onu gerçəkləşmək üçün atacağınız addımları düzgün seçməlisiniz. Bunları yazdıqdan sonra indi isə düşünün. Bu xəyallarınızı gerçəkləşdirmək üçün necə bir insan olmaq lazımdır və hansı ixtisası seçsəm məni xəyallarıma qovuşdurar. Bəziləri mənim danışdıqlarım doğru kimi görünməyə bilər, amma inanın bu belədir. Seçiminizi düzgün aparın, çünki o həyatı siz yaşayacaqsınız. Müəllimlik, həkimlik, hüquqşünas, mühəndislik, iqtisadiyyat fərq eləməz. Hansı yolu, hansı ixtisası seçsəniz, bütün həyatınız o işə bağlanmış olursunuz. Əks təqdirdə küləyin təsirinə istiqamətini dəyişən qayığa bənzəyəcək. Amma düzgün seçimi etsəniz, küləyin enerjisindən öz məqsədinə uyğun istifadə edən böyük yelkənli gəmi kimi daim irəliyəcəksiniz. Mənim burada qısaca dediklərimi ciddiyə alın. Ciddiyə alın ki, sonra peşmançılıq çəkməyəsiniz. Mən bu qısa videomda anlatmaq istədiyim odur ki, bu seçim sizin seçiminiz olmalıdır. Nə biz müəllimlərin, nə valideyn, nə əmi, nə dayının, nə bacı, nə qardaşın olmamalıdır. Bu seçim sizin olmalıdır. Çünki bu həyatı siz yaşayacaqsınız. O ixtisasa bütün ömrünüzü siz bağlamış olursunuz. Təbii ki, müəyyən qədər məsləhətləri almaq lazımdır. Amma yenə də ürəyinizə yatan seçim edin. İzlədiyinizə görə təşəkkür edirəm. İnşallah seçiminiz düzgün olar və sizi xəyallarınıza qovuşdurar. Sağ olun. Özünüzə yaxşı baxın. Önəmli olan sizsiniz.
aşkım.